Sabahınız Sabahınız xeyir olsun xeyir bir daha. Günay, Nurlan. Sabahınız xeyir olsun. İzləyicilərimizi də salamlayırıq. Bəli, biz bugün stolüstü tennis üzrə məşqlərimizin 4-cü günündəyik, sonuncu günündəyik. Yenidən izləyicilərimizi təlimatlandıracağıq. Bugünkü oyun üslubları, oyun elementləri fərqlidir. Qoşa, qarışıq qoşa oyun üslublarında sizləri təlimatlandıracağıq. Vaxt itirmədən baş məşqçimizin yanına keçid alıram. Elnur Hidayətzadə yanımızdadır. Milli komandanın üzvlərinin bir yerdə. Sabahınız xeyir məlim. Salam, sabahınız xeyir. Mən də bütün tamaşaçıları salamlayıram. Deməli, biz 3 gün ərzində müəyyən elementləri göstərdik, əsas elementləri göstərdik və bu günlərim yarış haqqında danışmaq istəyirəm. Yarışlar hansı qaydada keçirilir və bunda bizə kömək eləyəcək yığma komandanın üzvləri Məmmədov Emin, Əbilzadə Xədicə, Hacılır Rüstəm, Ağayev Aysu və balaca balamız Hidayətzadə Fərəh. Deməli, bizim yarışlar haqqında ümumi danışmaq istəyirəm. Bildiyiniz kimi, bu idman növü, olimpiya idman növü sayılır. 88-ci ildən daxil edilib olimpiya idman növlərinə və orada şəxsi, qoşa qarışıq və komanda yarışları keçirilir. Və mən istəyərdim ilk öncə şəxsi yarışlar necə keçirilir, yəni təkbətək yarışlar və ardıcıl obisi yarışlar haqqında da danışam və hesab necə olur, padaki necə verilir, bu haqda ümumi məlumat verim. Uşaqlar, Emin, Rüstəm, Diyanın stol arxasında. Deməli, oyunlar keçirilir, şəxsi oyunlar olimpiya oyunlarında 7 setdən 4 seti kim aparırsa o qalib gəlir oyunda. Hesab 11-ə kimi olur, 11-ə kim çatdı, yəni 1 seti aparmış olur. 4 dəvə seti aparan qalib gəlir və 10-10 olarsa 2 xal fərqi ilə hansı oyuncu udursa o seti o qalib gəlir. Və qaydalar dəyişilib, 2001-ci ildən qaydalar dəyişilib, yəni köhnə vaxtı, yəni 5-5 servisləri verirdilər, topu oyuna daxil etməni 5-5 edirdilər. İndi isə 2-2-dir, yəni 2-2 də padaça ilə bir rəqib verir, 2 padaça ilə bir özümüzdə gələ oynayırıqsa. İndi görsədək, şot qaydası necə baş verir, sərbəst, yəni hansı qayda oynayın uşaqlar, şot hesabıyla. Deməli, bu oyunda setkəyə dəydisə, yəni Emin uduzmuş sayılır, yəni Rüstəm udur. Bir dənə də oynayaq, sonra qoşa yarışlardan da görsədim. Hal-hazırda, yəni Rüstəm setkəyə vurdu, yəni Rüstəm uduzdu. Məlum, servis atışlarında bəs necə olur? Tora dəyib düşürsə rəqib sahəsinə. Deməli, belə deyək, qaydalarda budur ki, əgər servis verirsə, setkəyə dəyib keçirsə rəqib hissəsinə təzdən servis verilir. Yəni, o da neçə dəfə olursa, yəni hər dəfə setkəyə deyib keçirsə, yəni təzdən verməlidir. Uğurlu alınana kimi bu təkrarlanır. Əgər setkədən keçmirsə, artıq uduzmuş sayılır. Yəni, belə. İndi mən qoşa yarışlarla bağlı görsətmək istəyirəm. Sizdə zəhmət olmasa, Diyanım. Üstəm, sən gəl bura, qızlar keçin ora. Deməli, oğlanların yarışıdırsa qoşa 2 nəfər oğlanlar burada, 2 nəfər oğlanlar orada. Qızların yarışıdırsa 2 nəfər qızlar orada, 2 nəfər qızlar burada. Qoşa qarışıqdırsa, deməli, bir oğlan bir qız, bir oğlan bir qız oynayır. İndi o haqda da bir dənə oyun görsədək, necə oynayır? Servis deməli, burada stolun sağ tərəfindən ortadan xət kəsilib, deməli, stolun sağ tərəfindən padaça verilir. Və rəqibin sağ tərəfində, diagonal padaça verilməlidir mütləq. Yəni, əgər xətdən o tərəfə düşürsə, bu tərəf uduzmuş sayılır. O da qaydalardan, əsas qaydalardan biridir. Və bu oyunlar 3-ə çatdıdan olur, 5 parçadan olur, 5 setdən olur. Kim 3 dəfə qalib gəlirsə, 11-ə çatırsa, o komanda udmuş olur. Və komanda yarışlarından danışmaq istəyirəm. Komanda yarışları da 5 nəfərdən ibarət olur komanda üzvləri. Amma onlar hamısı eyni vaxtda oynamırlar, tək-tək oynayırlar. Ümumi xal komandaya, udmuş xallar komandaya sayılır. Və orada da 3 uduş kim udubsa, 3 nəfər oyuncu udubsa 3 xalı, o komanda udmuş sayılır. Yəni, bu komanda oyununda qoşa və qarışıq qoşa oyun üslubunda ən maraqlı məqam idmançılar bir dəfə. Bəli, onu da düz vurguladınız. Deməli, oyuncu burada, deməli, hər oyuncu bir dəfə zərbə indirməlidir. Deməli, böyük tenisdə, belə deyək,
idmançı hər dəfə, yəni özü əgər öndədirsə vura bilər, yəni bir oyuncu bir neçə dəfə oynaya bilər. Badmintonda da elədir. Bizim stolsuz tenisdə qaydalar mütləq şəkildə, yəni bir oyuncu bir dəfə vurmalıdır. Əgər çatdırmırsa artıq uduzmuş sayılır. Ona görə daha dinamik sayılır bu idman növü belə qoşa yarışlar. Bəs müəllim, qoşa yarışlarda müdafiə mövqeyində və ya hücum mövqeyində qalmaqdan bir şey asılıdırmı? Yəni belə bir o da yenə də oyunçunun oyun üslubundan fərqlidir. Yəni əgər oyunçu dünənlərin məsəl üçün göstərmişdi İbrahim kəsmə oyunu oynayırdı. Yəni o üslubda oynayırsa, deməli oyun yenə də elə üslubda gedəcək. Yəni qaydalar dəyişmir, sadəcə olaraq arxadan oyunlar oynanılır. Aydındır. Və bu günlərim, yəni bu haqda danışdıq. Mən istəyərdim tərəfdarlarımızı təqdim edeyim. Bizim az yaşlı idmançımız. Az yaşlı idmançımız Hidayətzadə Fərəy. Deməli biz hər dəfə deyirik ki 6-7 yaşından uşaqları qəbul edirik. Bizə çoxlu suallar olur valideynlər ki o necə raketkanı tutar, stolunu heç belə deyək də hündürlüyü çatmaz oynama. Mən istəyərdim ki nümayiş elətdirək necə Fərəh balamız yəni oynayır. 7 yaşı var. İndi mən onu göstərdim. Zəhmət olmasa. Nakat hərəkətlərini göstərmişdik və ilk öncə yəni uşaqlarımızı öyrədir yəni bu hərəkətlərə və indi baxın görün necə alınır yəni 7 yaşında uşaqlar da. Burada bəli, buyurun. Buyurun. Deməli, onu qeyd eləmək istəyirəm ki, indi bir çox tamaşaçı da yəni, maraq doğura bilər ki, doğrudan da nə yaxşı yəni, övladlarını qoymaq istəyir. Mən Facebook və Instagram səhifəsilərinin adını demək istəyirəm. Deməli, Facebookda ASTF, Azərbaycan Stolsuz Tenis Federasiyası, Facebookda yazılsa çıxacaq və orada əlaqə nömrələri var, yəni məşğul ola bilərlər. Instagramda isə, deməli, ATTF, Altdiri Official Azərbaycan Table Tennis Federasiyası, yəni belənsinə. İndi bir dənə də hərəkət göstərmək istəyirəm. Yəni orada əlaqələr var, onu deyim. Yəni kim istəsə o əlaqələrdən və orada federasiya nümayəndələri yönləndirəcək harda məşğul olmaq olar tenislə. Zəhmət olmasa göstərək. Bir də bəli, bir də qoşa formalı. Gördüyünüz kimi çox yəni hərəkətli idman növüdür. Yəni heç bir zədəsi olmayan, yəni çox tövsiyə edirəm yəni tamaşaçılara. Həm əyləncəli, belə deyərdik, həm professional idman növüdür. Yəni biz də asudə vaxtlarımızı səmərəli şəkildə keçirmək üçün bu idman növünə üz tuta bilərik, hörmətli tamaşaçılar. Yəni bugünkü gündə yəni belə stres atmaq üçün, yəni hər cürə yəni belə də stresdən uzaq olmağa əyləncəli bir idman növüdür yəni. Bizim vaxtımız artıq məhdud hala gəlir və biz canlı bağlantımızı sonlandırırıq. Bu həftə izləyicilərimizlə birlikdə stolüstü tenisin qaydaları, təlimatları, oyun üslubları, elementlər haqqında təlimatlandırdıq. Və müəllimimizə də, Elnur müəllimə də təşəkkürümüzü bildiririk. Onlara da uğurlar arzu edirik. Sağ olun müəllim. Çox sağ olun, siz sağ olun ki, bizə şərait yaratdınız. Biz öz idman növümüzlə sizi tanış elədik. Ümidvaram ki, yəni belə deyək, xoşunuza gəldi və sevdirə bildi bu idman növünü.
Yəni zallarımızda sizi gözləyirik. Çox sağ olun müəllim. Sözü isə mən həmkarlarımı ötürürəm. Nurlan bəy, Günay söz sizdədir.